insan oyanmasa təfəkkür eləyə bilməyəcək, düzgün düşünə bilməyəcək. Düzgün düşüncənin kökündə insanın qəflətdən oyanması durur. İnsan oyanmalıdır ki, düz düşünə bilsin. Peyğəmbərlə birinci düşmənçiliyi Əbu Cəhl eləyib. Adını eşitmişsiniz. Əbu Cəhlin batini elə Firondur. Batinində Firondur. Amma zahirdə şəraiti yoxdur Fironluq eləsin. Musanın Fironu ki var idi, ya zahirdə də Fironluq eləyirdi, batinində də elə Firon idi. Əbu Cəhlin batini elə Firondur. Amma zahirdə indi şəraiti yoxdur, imkanı yoxdur Fironluq eləsin. Qalıb indi şərait gözləyir. Peyğəmbər buyurur, hətta mənim Fironum Musanın Fironundan pisdir. Mənim Fironumun düşmənçiliyi Musanın Fironun düşmənçiliyindən pisdir. Demək istəyir, Əbu Cəhl var, ha, Musanın Fironundan da pis düşmənçilik edir mənə qarşı. İndi şəraiti yoxdur. İçində nifrət, düşmənçilik ondan çoxdur. Musanın Fironu yenə axırda iman gətirmək istəyirdi. Axırda istəyirdi qəbul eləsin. Sel gələndə, çox da başa düşdü ki, indi boğulacaq, qərq olacaq, deyir, iman gətirir Musanı Allahına. Amma Əbu Cəhlin başını da kəsdilər, düzəlmədi. Başını kəsdilər, dedi, yox, iman gətirmirəm. Gəldi Peyğəmbərlə bir dəfə üz-üzə gəldilər, gəldi, çatdı Peyğəmbərə əlini uzatdı. Peyğəmbərlə görüşdü, salamlaşdı. Hamı da təəccübdə qaldı ki, yəqin Əbu Cəhl iman gətirir Peyğəmbərə. Da gəlib Peyğəmbərlə salamlaşır, görüşür. Gəldilər, dedilər, iman gətirirsən Peyğəmbərə. Dedi, yox, iman gətirmirəm. Amma ürəyim mənə deyir ki, innəhu ləsadiq. Ürəyim mənə deyir ki, bu düz deyir. İçimdə bilirəm bu düz danışır. Bu dedikləri düzdür. Amma iman gətirməyəcəm. Görürsən? İçi insan xarab olanda gəlir bu vəziyyətə çıxır ha sonra. Sonra bu vəziyyətə çıxır. Biri danışır, başa düşürsən, düz danışır. Bu deyənləri gərək eləyəsən, başa düşürsən bunu. Amma eləyə bilmirsən. Amma eləyə bilmirsən. İçərdən çünki insan artıq xarab olur. Peyğəmbər əlində daş tutmuşdu. Peyğəmbərə dedi, mənim əlimdə nə var? Peyğəmbər dedi, desəm iman gətirərsən. Peyğəmbər dedi, əlində 6 dənə balaca daş tutmuşsan. Sonra burada istəyirsən, elə eləyim, möcüzə eləyim, o daşlar mənim peyğəmbərliyimə şəhadət versin. Peyğəmbər bir dənə möcüzə elədi, Əbu Cəhlin əlindəki daşlar başladı danışmağa. Şəhadət verdi Peyğəmbərin peyğəmbərliyinə. Əbu Cəhl də eşidir. Peyğəmbər dedi, indi iman gətirirsən. Dedi, yox, sən sehirbazsan. Sehr elədin, bu daşlar danışdı. İnsana həqiqəti göstərirlər. İnsan qaçır. Belə olanda Allahın nemətləri dəyişilir. Allahın rəhməti bəlaya çevrilir. Dedi, yox, sehirbaz. Əslində bilirdi, o sehirbazdır. Əbu Cəhl yaxşı bilir ki, Peyğəmbər sehirbazdır. Amma içəri imkan vermir Peyğəmbərə iman gətirsin. Niyə? O, niyəsi mühümdir? Çünki başa düşür, Peyğəmbərə iman gətirsən, bunun mənası budur ki, Peyğəmbər məndən üstündür. İçi imkan vermir o, onu özündən üstün bilsin, özünü ondan aşağıda bilsin, təvazökarlıq eləsin, desin, bəli, sən üstünsən, mən sənə iman gətirəm. Yox, sən sehirbazsın. Niyə sehirbaz deyir? Özü yaxşı bilir ki, o sehirbaz deyil. Amma başa düşür ki, bunu mən qəbul eləyə bilmərəm. Bəzən insanın içində belə şeylər gedir. Birini gözün götürmür, başsan onun işlərin pisləməyə. Ya bu yerin yaxşı eləməyib, bu işi, bu tərəfin naqisdir, filandır, bəs məkan daxil, niyə bir dənə denən yaxşı eləyib də? Niyə insan qəbul eləyə bilmir? Çünki qəbul eləsə mənası da o məndən üstündür.
O məndən yaxşıdır. Qoy olsun da səndən yaxşı. Sən onu qəbul elə, gör səni də yaxşı eləyir Allah, ya yox. Yaxşı olmağın yolu budur, paxıllıqda dur ki, onu pislə, bunu pislə, gör sən yaxşı olacaqsan. Onu təriflə, bunu təriflə, Allah səni də təriflətsin. Allah elə eləsin, elə tərifin dillərdən düşməsin. Onun pisləməklə elə bilsən, dillərdə qalacaqsan, olmayacaq. İçin xarab olandan sonra heç nə olmayacaq, heç nə düzəlməyəcək. İnsanlarla öz arandakı rabitəni heç cür düzəldə bilməyəcəksən. Çalışasan onların gözündən düşməyəsən, dilindən düşməyəsən, olmayacaq amma. Olmayacaq. Bugün Muaviyyədən danışılırsa və Muaviyyə kimi insanlardan danışılırsa, onun özünə görədir ki, qarşı tərəfi, rəqibi Əli əleyhissalam olub ona görədir. Əlidən danışılır deyənə Muaviyyə yada düşür. Birdən Əli əleyhissalam olmasaydı, Muaviyyə kimə lazım idi? Kim yad eləyəcəkdi Muaviyyəni görəsən? Hə? Birdən Musa olmasaydı, Firon kimə lazım idi ki? Musa var deyənə Firondan danışırıq. Peyğəmbər var deyənə Əbu Cəhildən danışırıq. Yoxsa Əbu Cəhilin nə qiyməti var? Mən də gəlin vaxt uzalım sizin üçün Əbu Cəhildən danışım. Peyğəmbər var deyənə, Əli var deyənə. Sən Allahla özün arandakı rabitəni düzəlt, gör dillərdən düşürsə. Gör necə olur? Bir yoxla. Yoxla. Əsas bax budur, əsas insanın içidir. İç gərək xarab olmasın. İnsanın içi xarab olsa, insanın baxışı dəyişəcək, düşüncəsi dəyişəcək. Görəcəksən, qardaş qardaşı qəbul eləmir. Qardaşla qardaş dalaşır. Qabil gələcək, Habil öldürəcək. İç xarab olub axı. Niyə? Çünki içərisi xarabdır. Öz qardaşının naliyyətinə sevinə bilmir Qabil. Görürsünüz, bu siz nə qədər təhlükəli bir şeydir. İnsanın ki, içi xarab oldu, görürsən, öz qardaşının da uğuruna sevinə bilmir. Niyə Allah sənin qurbanını qəbul edib, mənim üçün qəbul edəməyib? Öldürəcəm səni. Axı, mən neyniyim? Habil neynəsin sənin qurbanın qəbul olmayıb? Benim səbəbkarı Habil idi. İçi ki, xarab olur insanın. Onu bir dənə uğurun görür, qəbul edə bilmir. Hətta öz qardaşının uğurun görür, həzm eləyə bilmir, qəbul edə bilmir. Çünki içdən artıq xarab olub. Bir dənə alimlərimizdən, filosoflarımızdan var, Cəhangir Xanı Qəşqayi. Çox böyük deyirlər, hikmət sahibi olub, filosof olub. Yazırlar əvvəli, tarçalan imiş. Əvvəl heç elmlə məşğul olmayı tarçalırmış. Gör insan hardan hara gələ bilir. Gör insan oyansa, nələri dəyişə bilir. Deyir, bir dəfə küsənlə gedirdim, özü yazır, öz həyatını. Tarımın simi qırılmışdı. Gedirdim, tarımın simini düzəltdirim, cavanlığında. Deyir, bir nəfər heç tanımırdım, bir kişi çıxdı qabama, dedi, hara gedirsən? Dedi, elə burada axtarım, yer ki, tarımın simini düzəltdirim. Deyir, mənə dedi ki, elə bil ki, düzəltdirdin. Getdim, biraz da məşğul oldum. Lap kamilləşdirdim bu işivi. Axırda nə olacaqsan? Lop, axırda elə bir dənə tarçalan da. Bundan o tərəfə nə olacam? Dedi, bir kamala çatmısan. Bir şey əldə eləmisən. Yəni, bu kamaldır sənin üçün. Nəsə bir şey tapacaqsan. Dedi, yox. Üstəyirin, indiyə qədər mənə belə söz deyən olmamışdı. Xatırradan olmamışdı. Xəbərdarlıq eləyən olmamışdı. Dedi, bəs neyiniyim? Dedi, bu kisənin axırında mədrəsə var. Tarvı qoy yerə, ged orada dərs oxu. Bir tarım qoydu. Getdim, girdim mədrəsəyə. Gəldi oldu bir dənə filosof.
kitabları var. İnsanlar onun fəlsəfəsindən istifadə edirlər. Bir vaxt bir tarçalan görsən bir dənə oyanmaqla, bir dənə oyanmaqla düz düşünə bilir. Ki doğrudan da mən bunun 10 il, 20 il, 30 ildə məşğul olsam elə bir dənə tarçalanam da fərqli bir şey olmayacam ki. Bəs nə edimdi? Qoy get, get gir mədrəsəyə. Git oxu, düzəl, içivi düzəld. Onda kamal tapacaqsan. Oldu bir dənə hikmət sahibi. Ömürdən gərək belə düz istifadə eləyəsən. İmam Səccad ağa buyurur, İlahi, mənə o qədər ömür ver ki, ömrüm bəndəliyimə xidmət eləsin. Görə, sözə bax. Mənim yaşayışım bəndəliyimə xidmət eləsin. İlahi, o vaxt ki, yaşayışım, ömrüm bəndəliyimə xidmət eləmədi, mənim ruhumu al. Mən sənə o qədər ömür istəyirəm. O qədər ki, mənim yaşayışım bəndəliyim üçün sənə tərəf gəlməyimə xidmət eləyir. Əlim, gözüm, dilim, qəlbim, bunlar hamısı yığışıblar, xidmət eləyirlər, mən bəndəliyim eləyim. O mənə bu qədər ömür ver. Allah Musa'ya deyir, Musa, izhəbə ilə Firon, innəhu təğa. Musa, get Firona tərəf. Niyə? Firon tüğyan eləyir. Firon Allahın qoyduğu həddləri aşır. Həddini aşıb Firon. İnsan həddləri aşanda tüğyan eləyir. Allah deyir, get Musa. Get o insaniyyət həddlərini aşıb, get onu insaniyyət həddlərinə qaytar. Amma necə danışsın? Bir dənə bu cümləni istəyirəm deyim. Get danışmağa, qardaşınla, Harunla bir yerdə gedin. Belə danışın. Fəqulə ləhu qavlən ləyyinə. Gedin, amma çobud danışmayın Fironla. Ləyyinə, yumşaq. Mehriban danışın, Fironla danışmağa gedir. Təsəvvür elə, Allah deyir, Fironla da belə çobud danışma. Niyə? Ləəlləhu yətəzəkkəru əv yaxşa. Bəlkə bir ona zikr ola, bəlkə xatırladasan oyana, başa düşə, bəlkə qorxa. Yumşaq danışa, yumşaq. Gedib demə ki, mənim əsam var, ataram əcdahaya çevirlər, udar səni. Belə danışma. Biz hərdən birinə təbliğ eləyəndə belə eləyir axı. Aa, sən bunu eləməmsən. Qutardı, sən daha məhv oldun. Nə olub? Sən onun içində bütün ümidləri öldürdün, o həqiqətən məhv oldu. O əmələ görə olmamışdısa, indi sən elədin onu. Güya təbliğ eləyirik də, güya onu haramdan çəkindiririk. Amma bütün İslamı onun gözündən salırıq. Belə kobud rəftar eləməyin Allah deyə. Get birinə gedib danışmaq istəyirsən, o danışdığın müsəlmandır, indi günah eləyir. Allah gör kimə qarşı, Firona qarşı deyirəm, yumşaq danış. Biz gəlir evdə atamıza təbliğ eləməyə başlayırıq kobud-kobud danışmağa. Nəmin, biri gəlir ki, televizorda haram şeyə baxırlar, tokdan çıxardı televizoru ki, bu haramdır, bu nədir belə? Ki, o başa düşdü o ilə o haramı. Sən ki, bunu bu vəziyyətdə, bu üslubdan elədin ki, o başa düşdü. Belə olmaz. Yumşaq, rahat. Başa salasan, qorxudasan ki, ayılsın, düzəlsin. Allah deyir, Fironla belə danış ki, bəlkə Firon düzəldi. Bəlkə onun neymətlərimi dəyişmədim, əvəz eləmədim. Düzdür, sonra ayənin sonrası var ki, Allah deyir, qorxmadı, günah elədi. Allah da deyir, mən də günahına görə onun yaxasından tutdum. Yəni, neymətim ki, Firona qarşı da belə dəyişildi, ona günahına görə idi. Öz əməlinə görə idi. Özü tələb elədi axırda ki, mən onun günahına görə onun yaxasından tutum. Neymətimi dəyişdim. Bir dənə ayə ilə tamamlayıram. Allah Quranda buyurur, La uqsimul qiyamə və la uqsimu bin nəfsil ləvvamə. Buyurur, and olsun qiyamətə. Arxası izət buyurur, and olsun ləvvamə nəfsə, özün danlayan nəfsə. Ayətullah Mişkini təfsir edir bu ayəni, deyir, niyə Allah qiyamətə and içəndən dərhal sonra deyir, and olsun nəfsə? And olsun qiyamətə, sonra insanın nəfsinə. Niyə?
deyir, necə ki qiyamət günü bir gündür ki, bütün pərdələr götürüləcək. Bütün sirlər aşkar olacaq. Bütün hamının içərisi zahirə çıxacaq. Aşkar olacaq hamı. Allah deyir, bunu and içəndən sonra deyir, and olsun özünü danlayan nəfsə. Yəni, insanın nəfsində hər gün qiyamətdir. İnsanın nəfsində hər gün qiyamət, yəni insanın nəfsində pərdələr yoxdur ki, insan öz-özünü yaxşı görür. Necə ki, qiyamətdə pərdə götürüləcək, insanı yaxşı tanıyacaqlar. Allah deyir, bu qiyamətdədir, burada elə özün-özünü yaxşı tanıyırsan. İçivi yaxşı tanıyırsan, içivə baxsan, görərsən sən kimsən. Bir amca diqqətlə baxmaq lazımdır. Dünənin necə keçdi? Mən bilirəm də dünənim necə keçib. Mənim üçün demək içim qiyamətdir, mənə aşkardır, sən bilmirsən onu. Mən özüm bilirəm dünən neynəmişəm, neynəməmişəm. İnsan üçün öz içində pərdələr yoxdur, pərdələr götürülüb. İnsan istəsə öz-özünü yaxşı görə bilər ki, xarab eləyib, xəstələndirib, ya saflaşdırıb, paçılayıb. Yolu budur. Allah bizdə başa salmaq istəyir ki, əgər istəyirsən neymətimi səndən götürməyim, rəhmətimi səndən götürməyim, istəyirsən səninlə məhəbbətlə rəftar edeyim, yolu budur. Çalış içivi dəyişdirməyəsən. Əgər içdən dəyişildin, səndə çox qabiliyyət qalmayacaq, mən də rəhmətimi səndən götürəcəm. Mən də neymətlərimi səndən götürəcəm. Allah bizi həqiqi islah olan bəndələrindən qərar versin.